Qaydalarımızı bilirsiniz. Mən sualı səsləndirəndən sonra kim cavabı bilirsə zəngi basır. Kim zəngi birinci basdısa o suala cavab verəcək. Və cavab verəndən sonra öz qrupumuzun arxasında keçib dayanırıq. Oldu? Bəli! Hazırıq? Bəli! Başladıq. Diqqətiniz məndə olsun. Keçin arxaya. Diqqətli olun. 5-in tərkibini deyin. 5, 1, 4, 3, 1, 3, 2, 4, 5. Al. 7-dən geri saydıqda ilk ədəd neçədir? 6. Getdik. Üç ilə beşin arasındakı ədəd. Dört, dört. Gel. Hazırıq? Tək ədədləri sayın. Bir. Bir. O dedi. O. Üç. Bir dedi gözlə. Buyur, sağ. Tək ədədləri say. Bir. Geçin arkadaşlar, növbəti yarışımız sürətli misal hesabıdır. Hər birinizin qarşısında vərəqlər var. Həmin vərəqlərdə 20 ədəd misal var. Bir dəqiqə ərzində hansı komandanın daha çox misal həllədiyini müəyyən edəcəyik. Hazırız? Uşaqlar, misal hesabı sayına görə dahilər və Qarabağ komandasında hər komanda 61 misal hesablayıb, könüllər komandası isə 58 misal hesablayıb. Ona görə də Qarabağ və dahilər komandaların hərəsi 10 xal qazanır. Uşaqlar, növbəti yarışımız sürətli oxudur. Hər birinizə, hər birinizin bir dəqiqə vaxtı olacaq. Bu vərəqdə gördüyünüz sözləri nə qədər bacarırsa sürətli oxuyun. Yaxşı? Hazırıq? Bəli. Başladıq səndən. Başladı. Tur. Rəna. Ayna. Yay. Təranə. Dinləyin məni diqqətlə. Masalarımızın üzərində 1, 2, 3 rəqəmləri var və şəkillər olan kartlar var. Şəkillərin adı neçə hecalıdırsa həmin rəqəmin üzərinə yazacaqsınız. 1 hecalıdırsa 1-in üzərinə, 2 hecalıdırsa 2-nin, 3 hecalıdırsa 3-ün üstünə qoyacaqsınız. Anladıq? Bəli! Thank you.
uşaqlar növbəti yarışa keçirik. Yarışımızda nə yiyəcəksə, diqqətlə dinləyin məni. Qarşınızda hərflər var. Kim nə qədər çox söz bacardı düzəltsin. Bu hərflərdən sözlər düzəldəcəyik. Hansı komanda daha çox söz yaratsa, həmin komanda qalib olacaq. Başa düşdün? Bəli. Hazırım? Bəli. Baş. Və bunu 2 dəqiqə vaxt ərzində eləyəcəksiniz uşaqlar. Başladı. Hazır, tez. Sürətli. Oy 1, ata 2, ana 3, ənənə 4, nar 5, un 6, ana 7, ot 8. 8 söz. Aferin uşaqlar. Növbəti yarışımız yenə riyaziyyata aiddir. Qarşınızda 5 rəqəmi var və çoxlu sayda misallar var. Baxın, çoxlu sayda misallar var. Siz nə edəcəksiniz? Bu misallardan hansının cavabı 5 eləyirsə, qoyacaqsınız o 5-in üstünə. Oldu? Bəli. Hansının cavabı 5 eləmirsə, kənara atırsınız. Kənara qoyursunuz qırağa. Oldu? Bəli. Və bu tapşırığı siz 3 dəqiqə ərzində edəcəksiniz. Hazırsınız? Bəli. Vaxtımız getdi. Aferin, indi baxaq görək ki, mən düzgün hesablayıram. Neçə çox Bərabərlik olduğu üçün yarışmamıza sual-cavabla davam edirik. 3 sual verəcəm.
Hansı grup görev qalib olacaq? Hazırım? Bəli! 3-ün sağ qonşusu neçədir? 2-ün Gözlə. 2. Sən də 3-ün sağ qonşusu? 4. Aha, bu qazandı. Getdik. Dörd ilə altının arasındakı ədəd neçədir? 5. Qazandı. Getdik. Salam uşaqlar. Salam. Necəsiz? Yaxşı. Bildiyiniz kimi məktəbə qədərlər arası yarışın bugün yarım final mərhələsidir. İki qrupumuz var. Tanış olaq. Qruplarınızla buyur. Mən sizə suallar verəcəm. Sualın cavabını bilən tez zəngi basır və cavab verir. Zəngi basan uşaq cavab verir. Digər uşaq cavab verməsə. Cavab verəndən sonra isə keçirik arxada dayanırıq. Aydın oldu? Bəli. Hazırıq? Bəli. Başladıq. Diqqətli olun. 5-dən sonra gələn rəqəm neçədir? 6. Aha. Gedin arxaya. Arxaya keç. 6-nın sol qonşusu neçədir? 5. 5. 5. Bu deyil. Keçdi. Keç. Cüt ədədləri deyil. 2, 4, 6, 8, 10. Yavaş. 4-dən irəli sayın. 5. 5, sonra? 6, 7. Aha, 7. 5-in sağ qonşusu neçədir? 5. 4. 5-in sağ qonşusu? 6. Aha. 7. Sağ qonşusu sol. 5 ilə 4-ün fərqi. Gözlə. 5 ilə 4-ün fərqi? 5 ilə 4-ün fərqi? 7. Getdik. 6-dan əvvəl gələn ədəd. 5. Getdik. Diqqətli olun. 5-in tərkibini deyin. 6-1. 5-in tərkibi. Ya, 5-in tərkibi. 4-1. Aha, sonra? 4-1 sonra? 0-5. Sonra? 2-3. Yalan. 7-dən geri saydıqda ilk ədəd neçədir? 6. Get, qalın. 4 ilə 6-nın arasındakı rəqəm neçədir? 5. Aha.
Bakalım bir tane saklar. 6 1 9 beyazı birini saklıyor. 8 6 beyazı burada bir tane. Rana. Ayna. Yay, terane, ayten. Yur. Tur. Düz oku. Tut. Aha. Ana. Yara. Aynur. Nur. Ter. Nar. Nene. Yay. Taya. Düz oku. Oy. Ayat. Şaflar necesi? Yaşı. Yaşımız nece gelir? Yaşı. Növbəti yarışa hazırı? Bəli. Şaflar diqqətlə dinleyin. Hər masada, hər komandanın masasında bir rəqəm var, 6 rəqəmi var və çoxlu misallar var. Dünən biz 5-in tərkibini eləmişdik, bugün isə 6-nın tərkibini eləyəcəyik. Cavabı 6 olan misalları qoyacaqsınız 6-nın üzərinə. Yaxşı? Bəli. Stolun ətrafında fırlanın. Hansı misala əliniz çatmırsa, gedin o tərəfdən götürə bilərsiniz. Yəni, rahat olun. Oldu? Bəli. Və bunu, bu tapşırığı etmək üçün sizin bir dəqiqə vaxtınız olacaq. Hazır? Bəli! Hər kəs öz masasına yaxınlaşsın. Bir-birinizə kömək edin uşaqlar. Başlamır. Uşaqlar gözləyin. Başladı. Başladı. Alkışlayaq. Alkışlayaq. Aferin. İndi gələk. Bir. Bak, könüllülər. Komandası. İki. Üç. Dört. Beş. Altı.
7, 8. Tamam. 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 Bir saatimiz. Bir saatimiz var sadece olarak. Alkış ya. Tamam. Bir saatimiz var. Tamam. Tamam. Koymak istiyor bir elinden sürüştü yəqin ki. Bəli. Nuranə yanlışdır. Otur ve tut. Bir dəfə sayırıq. Bir. Rana. İki. Oh, Rana yox. Rana olmalıdır. Bir. İki. Üç. Dört. Beş. Altı. Yedi. Alkışlayalım özünüzü. Bir, iki, üç, dört, beş, burada yoktu, sadece beş söz. Demeli, könüllülər komandası beş söz, tarı bölü komandası yedi söz ve on pal tarı bölü komandasına verilir.
yarım finaldan finala iki komandamız qaldı. 13-cü mikrorayon komandasından könüllülər və 12-ci mikrorayon ofisimizdə Xarı Bülbül komandası. Alqışlayaq özümüzü. Uşaqlar, deyin görüm, necə keçdi dünən yarış, bəyəndiniz? Bəli. Sizcə kim, siz gözlədiniz, sizcə kim olacaq birinci? Biz. Ən çox sevdiyiniz nə oldu? Hansı yarış oldu? Bu yarış. Bugün de en çok sevdiğiniz. Yaxşı uşaqlar. Siz beğendiniz mi yarışımızı? Bəli. Sizce kim olacak birinci? Biz. Görək ya. Yaxşı deyin görüm. En çok sevdiğiniz yarış ne oldu? Bu yarış. Bu yarış. Hansı oyunu sevdiniz? Hansı oyunu sevdiniz dünən? Hansı yarışdan hoşunuz geldi? Hesabdan mı, okudan mı? Hesabda. Hesabda. Yaxşı uşaqlar. Hamınıza uğurlar arzulayıram. 4 çıx 3 bərabərdir 1. Yox, uşaqlar, sualı axıra kimi deyim sonra. 4 çıx 3 bərabərdir 1 misalında azalan neçədir? 4 çıx 3 bərabərdir 1. Azalan neçədir? 4. Getdiniz. 5 ilə 7-nin arasındakı ədəd? 6. Getdin. 3-dən 2 addım sağda kədər. 5. 5. Getdiniz. 6-dan geri saydıqda ilk ədəd neçədir? 5. Getdiniz. 4-dən geri sayın. 3. Gözlə. Sonra geri say. 4-dən geri say. 2. Aha. Sonra 1. Dedim. Uşaqlar, diqqət, axıra kimi dinləyin məni, yaxşı? Boş qabda 3 sarı alma var. 2 dənə də qırmızı alma var. Boş qabda cəmi neçə alma var? 5. Getdin. Cavab. Gözlə. 4. 7 çıx 4. Cavab. 2. Gedin. Arxaya getdiniz. 6-dan irəli saydıqda ilk ədəd. 5. 6-dan irəli saylanda ilk ədəd. 7. Uşaqlar, növbəti yarışımız riyaziyyata aiddir. Qarşınızdakı vərəqlərdə ədəd oxu, ədəd evi var. Kim daha çox düzgün eləsə, komanda olaraq sayı hesabı qalib olacaq. Yaxşı uşaqlar? Bəli. Hazırıq? Bəli. Mən başla deyəndə vərəqləri çevirib başlayırsınız. Oldu? Bəli. Başladıq. Azərbaycan dilinə aiddir. Qarşınızdakı vərəqlərdə sözlər yazılıb və hərənizdə mavi və qırmızı karandaşlar var. Siz Said və Samitləri müəyyən edəcəksiniz. Saidləri və Samitlərin altına xətt çəkəcəksiniz. Oldu? Bəli. Hazırıq? Bəli. 2 dəqiqə vaxtınız var. Başladıq.
Bye.